aktrisa, siyasetçi, xeyriyyəçi Nancy Lee Grant'ın profilidir. Mən rolunu ifa etdiyim obrazdaki kadını real hayatta da sınaqdan keçirmeye başladım. O gösteriş vermeden rejissorlar heç bir kadr belə çekmirdiler. Her bir işin ədalətli, düzgün olmasını istəyirəm. Niyə kadınlar ailə quranda kişilerin soyadını daşımalıdır? Ölkəmizin ve dünyanın vəziyyətindən çok narahatam. Mən dünya üçün narahatam. İqlim dəyişikliyi üçün narahatam. Ölkəniz haqqında öyrənmək qərarına gəldim. Sizin gözəl ölkənizdə olan hər kəsə sevgilərimi göndərirəm. Profil. Bazar günü saat 15:30'da Real TV'de.